Ermənistan-Azərbaycan sərhədinin Tavuş vilayəti ilə Qazax rayonu arasındakı hissəsində delimitasiya prosesi texniki nöqtəyi nəzərdən başa çatıb. Bunu Ermənistan Parlamentinin Müdafiə Komissiyasının sədri Armen Xasaturyan bildirib. O qeyd edib ki, buradan keçən hissə Almatı bəyannaməsinə əsasən sərhəd zolağı kimi təsdiqlənib. Xatırladaq ki, Azərbaycanla Ermənistan arasındakı sərhəddə koordinatların dəqiqləşdirilməsi işləri çərçivəsində aparılan geodeziya ölçmələri əsasında 2024-cü il aprelin 25-nədək 28 sərhəd dirəyi quraşdırılıb. İki dövlətin ekspert qruplarının işi davam edir.